Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran münaqişəyə hərbi müdaxilə üçün çoxdan əlverişli şərait axtarır. İndi düşünə bilərlər ki, belə bir imkan yaranıb. İran görür ki, Türkiyə ilə Qərb arasında münasibətlər rəvan deyil və Qərb bütün vasitələrlə Ermənistana kömək etmək istəyir. Bizim təbi müttəfiqimiz Türkiyənin isə başı zəlzələnin fəsadlarının aradan qaldırılmasına qarışıb. Düşünürlər ki, belə vəziyyətdə İranın Ermənistan tərəfdən münaqişəyə qatılması Qərbin onlara təzyiqini azaldar. Onlar da bundan istifadə edib həm nüvə proqramını, həm də daxildə repressiyaları genişləndirib, orta əsrlərə xas olan teokratik rejimlərini ömrünü uzada bilərlər. Milli Az, Axaraza istinadən xəbər verir ki, bu sözləri Millət vəkili Qüdrət Həsənquliyev İranın Ermənistanla birgə Azərbaycana qarşı təxribat hazırlaması haqda mediada yayılan məlumatı şərh edərkən deyib. O belə bir hal baş verəcəyi halda onları ciddi əks zərbə vurulmalı olduğunu deyib. Qarabağda erməni sakinlərinin yaşadığı ərazilərimizdə dövlət suverenliyi bərpa olunmalı, nəhayət ki bölgəyə sülh gəlməlidir. Bunun üçün dərhal daxili qoşunlar Xankəndiyə daxil olmalıdır. Zəngəzurdan Naxçıvana 10 noyabr 2020-ci il üçtərəfli sazişə uyğun olaraq açılmalı olan yolların tikintisini təmin etmək məqsədi ilə tədbirlər görülməlidir. Yəni, avtomobil və dəmir yollarının bərpa edilməli olduğu ərazi silahlı qüvvələrimiz tərəfindən müvəqqəti nəzarətə götürülməli və müəyyən təminatlar əsasında qeyd etdiyim sazişə uyğun olaraq yolların təhlükəsizliyini təmin etməyə məsul olan Rusiyanın nəzarətinə verilməlidir.